Ərzdə topu meydandan çıxartdı. Marius Şükürov güclə zərbəli topu ona daxil edir. Qapıya zərbə, gol! Flavinho hesab açır 1-0. Neftçi səfər qarşılaşmasında öndədir. Küncdən ötürülən topu Flavinho qapıdan keçirir. 1-0. Neftçi azarkeşlər ekranlarınıza gəlir. Tofiq Bəhramov adına Respublika stadionunda yalnız qapı arxası tribunalarda canlanma var. Digər tribunalarda Qarabağ azarkeşlərdir və onlar sakit şəkildə əlbəttə ki meydanda nələrin baş verdiyini hazırda izləyirlər. Epizodun təkrarını izləyirik. Top cərimə meydançasına ötürülür. Və budur. Heç kim mane olmurdu. Flavinho uzaq dirəyin yanında çox rahat şəkildə topu qapıdan keçirir. 1-0. Qarabağ hücumu təhlükəli alına bilər. Richard Almeida. Muharrem cərimə meydançasına daxil. Muharrem qapıya zərbə və gol! Muharremin qolu oyunun 51-ci dəqiqəsində Muharrem hesabı bərabərləşdirir. Qarabağ hücumu dəqiq zərbə ilə yekunlaşır və Muharrem hesabı 1-1 edir. Qarabağ azarkeşlərinin qol sevinci ekranlarınıza gəlir. Əla kombinasiya və Muharrem dəqiq zərbə ilə topu Saşa Stamyakoviçin qoruduğu qapıdan keçirir. Hesab 1-1'dir. Əlbəttə Muharremə verilən əla ötürməni də qeyd etmək lazımdır. Çünki ötürmə xüsusilə gözəl idi bu epizodda və Muharrem cərimə meydançasına daxil olaraq uzaq küncə dəqiq zərbə indirdi.